Hanımlar ve selamlar, selamun aleyküm. Kardeşlerin ağzına hoş gelmişsiniz. Dediğimiz gibi biz de Azerbaycan'da dinlediği yüksek konağımız var. Edgars, Rinkēvičs, resmi seferlerdir. Varka Kardeşler Naziri. Biz tarafı görüşleri geçirmişik. Nebeder ve ikide bir tek ve tek ve ondan sonra geniş tepkide ümumiyyətlə, razılığa gəlmiş ülke siyasi baxımdan Azərbaycanla Latvia arasında əməkdaşlıq çox yaxşı səviyyədədir, yüksək səviyyədədir. Bilirsiniz, 20 ilin ərzində Latvia yüksək səviyyəli qonaq var, Azərbaycana rəsmi səfərdə olub var. Prezidentin səviyyəsində, xaricilər nazirlərinin səviyyəsində, həm də Azərbaycan yüksək mühakimələri lideri rəsmi səfərdə olub. O imkan verir demək ki, siyasi baxımdan əməkdaşlıq Azərbaycanla Latviya arasında çox yaxşı səviyyədədir. Biz müzakirə ümumiyyətlə elədiyik regional məsələlərə toxunmuşuq. Əlbəttə ki, mən öz tərəfindən mənim həmkarım Allah, mənim həmkarına Ermənistan, Azərbaycan, Dağlı Qarabağla bağlı Azərbaycan mövqeyini çatdırmışam. Afqanistanla bağlı bir müzakirə eləmişik, çünki həm Azərbaycanda, həm də Latviya qoşunları Afqanistanda saxlayırlar. Ondan başqa, ümumiyyətlə, təhsil baxımından görbəcür sərmayə proyektlər, təhsil bu layihələrə baxmış ki, hansı imkanlarımız burada eləyək ki, daha büyük təhsil sahəsində əməkdaşlığı gücləndirək. Ümumiyyətlə, humanitar baxımından Azərbaycanla Latviya arasında əməkdaşlığı da çox yaxşı səviyyədədir. Mən düşünmüşəm ki, Azərbaycanda, Azərbaycan konservatoriyada Latviya vətəndaşlar oxuyurlar. O da çox bir sevimli bir haldır. Biz istəyərdik ki, nə qədər çox Latviyan vətəndaşlar, Azərbaycan doxsalar, Azərbaycan gənclər və Ligada ya o bir Latviyan institutlardan təhsil alsınlar. O da çox yaxşı olardı ki, Azərbaycanla Latviyadan arasında əməkdaşlıq gələcək üçün də gücləndirsin. Əlbəttə, bu da indi də imkan verim və həmkarım. Thank you very much. I think you've said it all. But let me first of all say that I'm very grateful to our Azerbaijani hosts for really very warm hospitality. I have had already meetings with President Aliyev and with my colleague. What we have discussed and where I want to stress. Çox təşəkkürüm. Bizim nümayəndə heyətlə Azərbaycanın göstərilər bunlar bərbərliyə görə mən dərin təşəkkürüm bildirib. Bildiyiniz kimi, bugün artıq mən ölkə başlayacaq prezidenta və öz həmkarım cənab Mammadyarovun vafiq görüşlər keçirmişim. What I want to stress is that we really see our political dialogue as excellent. Bizim siyasi dialogumuz həqiqətən də gözəl səviyyədədir. Our economic ties are strong, but I think that we still can work more to improve or let's say, to expand them. İqtisadi əlaqələrimiz kifayət qədər güclüdür, lakin zənnincə bu sahədə böyük imkanlar var. Biz bu əlaqələri bundan sonra da güclədirəmiz. I was particularly pleased that we have been extensively discussing cooperation in education field. Mən xüsusi məmnunluq qeyd etmək istəyirəm ki, biz təhsil sahəsində bir sıra layihələri geniş şəkildə müzakirə edirik.
we have also discussed issues that are related to EU-Azerbaijan relations. Eyni zamanda Azerbaycanla Avropa İttifaqı münasibətləri bizim müzakirə edilmişdir. And here I can say that we have, as Latvia, we are supporting a special strategic partnership between EU and Azerbaijan. Bu mənada biz Azərbaycanla Avropa İttifaqı arasında xüsusi strateji tərəfdaşlıq təşəbbüsünü dəstəkləyirik. Taking particularly important role in energy, regional security, regional political issues that your country is playing. Bu da Azərbaycanın regionda və enerji təhlükəsizliyi məsələlərində başlıca rol oynamasından dəlil gəlir. We also discussed NATO-Azeri relations. Eyni zamanda NATO ilə Azərbaycan münasibətləri müzakirə edilmişdir. Coming Chicago summit and the decisions that can be taken within the summit vis-a-vis partners in Afghanistan and around Afghanistan and also in this region. Bu mənada biz Chicago zirvə görüşünü xatırladırıq, üzümüzə gələn vaxtlarda baş verir. Bu mənada Afganistan və onun əhatəsində olan tərəfdaş ölkələrlə bağlı xüsusi qərarlar gəldi. As NATO countries, we are very grateful to Azerbaijan for all the assistance the country is providing to NATO in Afghanistan. Və NATO üzv olan bir dövlət kimi Azərbaycanın Afganistana göstərdiyi yardım və bu məsələdə bütün göstərdiyi əlaqələndirmə görüb biz dərinləşmişik. And we also discussed regional issues. Regional məsələlərdən müzakirə edilmişdir. As my colleague mentioned, Nagorno-Karabakh issue around Iran. Təbii ki, Dağlıq Qarabağ və İran ətrafındakı vəziyyət müzakirə edilmişdir. Here I reaffirmed our position. Burada mən bir daha öz mövqeyimizi çatdırdım. Nagorno-Karabakh has to be dealt according to the principles of territorial integrity, the will of people, and peaceful resolution of the conflict. Və bu mənada Dağlıq Qarabağ məsələsi ərazi bütövlüyü, əhalinin xoş məramı və bu prinsiplər əsasında öz həllini tapmalıdır. Of course, it's much easier to say than to do, but I think that we have to keep up with that. Təbii ki, bunu sözlərlə ifadə etmək kifayət edir. Asandır, lakin zəhmincə bu prinsiplərə biz sadiq qalmalıdır. And finally, on a more kind of lighter, much lighter note, I just want to congratulate Baku for hosting Eurovision. Defense Federal Department of Eurovision müsabakasına ev sahipliği münasebetiyle devam etmesi. I think it's a very good cultural opportunity. Üzerinde bu güzel medeni bir tedbir ve imkan olacak. But also it's an excellent opportunity to show your country in its whole entirety, in its whole beauty. To many spectators in Europe. Eyni zamanda ölkənin gözəlliyini bir daha Avropa tamaşaçılarına təqdim etmək üçün çox gözəl bir fürsət olur. And certainly we are also very much looking forward for that contest. Eyni zamanda biz də səbirsizliklə həmin müsabiqəni gözləyirik. And I really hope that this is going to be a very good event. Mən ümid edirəm ki, çox gözəl bir tədbir olacaq. And finally, yes, as Minister said, I'm just opening a string of visits of Latvian officials for 2012. Cənab Nazir qeyd etdi, artıq mən 2012-də ölkənizə nəzərə tutulan səfərlərin birincisini artıq həyata keçirirəm. But on a political context, it is also very important to keep up bilateral relations. Təbii ki, siyasi kontekstdə iki tərəfli münasibətlərin yüksək səviyyədə olması çox var. But also to work with Azerbaijan as non-permanent security council member, where I also think there is only words of congratulations. On this I will stop by this. Eyni zamanda BMT Tərkəsi Şurasının qeyri-daimi üzvü ilə bağlı da öz təbrikərimi çatdırmaq və bu arada Azerbaycanla yaxından çalışmaq var. Təşəkkürlər. Sual, bir iki dənə vaxtımız var. Bir iki dənə sual, buyurun. Bu çərçivəsində belə bir humanitar əlaqələrin bərpa olunması çərçivəsində daha hansı təşəkkürlər var? Artıq belə bir görüş keçirilib, Rusiya-Azərbaycan birinci gündən
böyle bir görüşlere destek vermişti. Çünkü Azerbaycan Moskva'daki sefirleri ve Ermenistan hazırı ve Moskva'daki sefirler vaktiyle iki defa böyle seferler vermişti regiona. Bakıya, Yerman'a, ondan sonra da geçimle Dağlı Karabağ'a. Biz ümumiyyətlə inanırıq ki, belə bir təşəbbüs, yaxşı bir təşəbbüsdür, çünki artıq Azərbaycan ictimai üçün də vacibdir bilmək ki, Dağlı Qarabağ Azərbaycanın tərkibindədir və Dağlı Qarabağda yaşayan ermənilər və Dağlı Qarabağdan məcburi köçkünlər Azərbaycan əhalisi bərabər belə bir görüşləri keçirməlidir. Çünki bu gələcək üçün biz həmişə deyərdik ki, qonşuluq siyasətdə sən gələk belə bir siyasəti qurasan ki, imkan olmasın hansı bir hasar tikəsən, yoxsa hansı bir nakişə düzəldəsən. Biz həmişə inanırıq ki, ən yaxşı siyasət, yaxşı qonşuluq siyasət. Və çünki o imkan verir ki, həm ölkə üçün, həm iqtisadiyyət üçün, həm də müstəqillik üçün müstəqilliyi də gücləndirməkdir. Və biz inanırıq ki, nə qədər çox və tez-tez belə bir görüşdə olsa, yəni ki, Dağlı Qarabağın, Erməni və Azərbaycan üzmaslıqları görüşləri, bu da imkan verəcək ki, daha da tezliklə biz sülh və stabilliyi gətirək. O ki, qaldı həmsədmələrlə bağlı. Çox güman ki, martın ikinci həftəsində bunlar səfər edəcəklər regionda. Hələliyim, elə bir hansı bir görüşlərik biz müzakirə etməmişik. Amma inanıram ki, həm sədrlər, regiona, səfər çərçivəsində bəlkə bir məsələni müzakirə edir. Çox sağ olun. Azərbaycan Qocalı Sözlərinin birinci bölümünü verilir. Bunun arasını Latviyanın mövqeyini bilmək istərdik. Ümumiyyətlə, mümkündür mü gələcəkdə bu hadisələrə hər hansı bir qiymət verilməsi? Thank you. I think that one thing that is always very difficult is a very, very difficult past. Təbii ki, keçmişin ağrılı səhifələrini bir daha vərəqləmək çox aslında acı-acına zavlı və çətin olmaz. I can only say that when it comes to all those very difficult events in the region here, və bu ağrılı deməli, hadisələr bu regionda da təbii ki, baş verir. Or if we look at our own history, which is also full of very tragic events in the Baltics in Latvia. Və bizim tarixə, Baltik dövlətlərin, Latviyanın tarixinə nəzər salanda bizim də faciəvi hadisələrimiz olmuşdur keçmişdə. I can only say and invoke the need to look in those matters in a very I would say calm and also way of looking in this without making politics, but to have a very thorough assessment of that. Və zənnimcə bu hadisələrə nəzər saldıqda, bunu kifayət qədər diqqətlə nəzərdən keçirmək lazımdır. And I don't know whether we will be looking at any kind of legal assessments or political assessments this time, but I think that one thing that we really should always look at those events as a kind of very serious warning for the future is that the force is not what can solve any kind of problems. Təbii ki, burada hər hansı bir hüquqi və ya siyasi qiymətlərinə söhbət edilməz, lakin gələcəyə baxdıqda bu kimi hadisələrin əvvəldə ciddi bir göstərici olduğunu biz nəzərdə keçirməliyik. Təşəkkür edirəm.
Thank you.